Xəbər BTV-nin onun sirri verilişinin növbəti qonağı klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu olub. Məşhur klarnetçi maddi ehtiyac səbəbindən şaxta Bakı kimi fəaliyyət göstərdiyini etiraf edib. 13-14 yaşım vardı, pula çox ehtiyacımız vardı. Qırmızı xalat tapdım, bəzədim, pambıq alıb saqqal düzəltdim, hədiyyələr düzəltdim. Dekabrın 31-i qapı-qapı gəzib şəkil çəkdirib pul qazanmağa başladım. Öz məhəlləmizdən başladım. Bir nəfər məni yoldan götürüb evlərinə apardı. Məktəb yoldaşım gilin evi idi. Mən onları tanıdım, amma onlar məni tanımadı. O vaxt yaxşı pul qazandım, evə ərzaq aldım.